Ermənistan parlamentinin spikeri Alen Simonyan deyir ki, Qarabağ Azərbaycan ərazisidir. Yaxşı, onda baş nazir Nikol Paşinyan oğlunu hərbi xidmət keçmək üçün hara göndərib? Global Info az xəbər verir ki, bunu Ermənistan parlamentinin keçmiş vitse-spikeri Eduard Şarmazanov deyib. Onun sözlərinə görə, İrəvan hökumətinin açıqlamaları müharibədən öncəki əməlləri ilə uzlaşmır. Paşinyan Şuşada Azərbaycan ərazisində sanki Qarabağı özü alıbmış kimi niyə rəqs edirdi? Simonyanın və ölkənin müdafiə nazirinin Ağdamda nar bağlarında nə işi vardı? Bu halda onlar Azərbaycan ərazisindən nar oğurlamış hesab olunurlar. Sözü gedən açıqlama onların Bakı məhkəmələrinə çıxarılması üçün zəmin yaradır. Qeyd edək ki, Nikol Paşinyan 44 günlük müharibə müddətində oğlunun Qarabağda döyüşdüyünü iddia edirdi. Bundan başqa, bir qədər əvvəl Ermənistan parlamentinin spikeri Alen Simonyanın Qarabağın işğalı zamanı Ağdamda nar bağında çəkdirdiyi foto yayılıb. Ermənistan müxalifəti Paşinyan və Simonyanın müharibədən əvvəl Qarabağa sahibləndiyini, lakin 2020-ci il savaşından sonra geri çəkildiyini bildirir. Statın sonu, mətni səsləndirdi Zahira Akif qızı. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.